Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində ideal təmir olunmuş orijinal 2 otaqlı mənzil çəkib təqdim edirəm sizə. Cəmi 70 min manata qupcalı 2 otaqlı mənzil. Xırdalan şəhərinin tam mərkəzində. Mənzilimizin giriş hissəsidir. Granit olan yerlər hamısı isti döşəmədir. Kombi, radiator, hamam, tualet, naksusarları quraşdırılıb. Mənzilimiz 4 mərtəbəli xurşovka layihəli binanın hündür 1-ci mərtəbəsində yerləşir. Əla qiymətə təşrif olunur, 70 min manata, qeyd etdiyim kimi qupcalıdır, gözəl şəkildə təmir olunur. Keçək qonaq otağına, video başladıqda da qonaq otağını çəkib göstərdim sizə. Həqiqətən də mənzilin təmirinə söz yoxdur, gözəl təmir olunub. Qeyd etdiyim kimi 70 min manata satılır, real alıcıya söz endirim nəzərdə tutulub. Əlavə məlumat üçün əlaqə saxlayın, gəlin baxın.